Salam dostlar, bu gün dəmləşirik. Test toplusudu. Zə keçirəm uşaqlar 218-ci səhifə. Burada 11-ci sinif üçün nümunə, deməli, mətnlər var. Çox yazırsınız ki, 9-cu və 11-ci sinif üçün mətnlərə keçəyəm. Əlbəttə ki, qalanlarda inşallah sağlam olsun, onlarda bir-bir, yəni özümü yaxşı hiss elədikcən ataram kanalıma. Və gəlin mətna keçək uşaqlar. A 11-ci sinif üçün də abratsiya tekstləri, çüstəniyə üçün dəyə yubuqluq imtahanları 11-ci sinif. Yəni deyir, buraxılış imtahanları üçün nümunə mətnlər oxudu 11-ci sinifdir. Mətn var burda. Text 1, uşaqlar. Mətnini bir dəfə rus dilində oxuyuram. Yəni düzgün şəkildə, yəni qulağa sarıq. Yaxşı qulağasın ki, bu sonrakı, məsələn, 8 sual varsa, onlara tam gözəl şəkildə siz anlaya biləcəksiniz və bu ə, suallara cavab verə biləcəksiniz. Əlbəttə ki, ikinci dəfə oxuduqdan, əlbəttə ki, onun tərcüməsini verəcəm uşaqlar. Amma birinci dəfə oxuyanda mən tam onu rus dilində necə varsa elə də oxuyum. Sizin üçün. Выдающийся азербайджанский учёный и мыслитель Насреддин Туси родился в 1201 году в городе Туси. В детстве он получил очень хорошее образование. Туси обладал феноменальной памятью. Это позволяло ему запомнить все, что он прочел, увидел и услышал. Любимыми занятиями будущего ученого были составление теорем, изготовление разных приборов и инструментов. Чтобы продолжить учебу и пополнить свои знания, на Средин уехал в город Нишипур. Позже он принял приглашение правителя Кухистанского государства и поехал в Кухистан. Здесь Насреддин стал одним из первых советников правителя. В 1235 году Туси был арестован. Он сидел в тюрьме целых 20 лет. За это время выдающийся ученый-мыслитель написал очень много работ. Все эти работы обогатили науку того времени. В 1256 году Насредин Туси был освобожден и назначен советником Хулагухана. Вскоре он стал первым советником правителя. В начале 1258 года ученый построил крупнейшую на Востоке Марагинскую астрономическую обсерваторию. Эта обсерватория сохранилась до наших дней. Насреден Туси подлинный гений XIII века. Его творчество составляет ярчайшие страницы истории мировой науки. Всю свою жизнь он посвятил познанию природы, общества и человека. Знаменитый ученый оставил потомкам более 150 научных трудов. Шахлар Индыда, Цуан Джумля Джумля, без опять на Выдающийся азербайджанский ученый и мыслитель на средин Тусе родился. 1201-ci ildə Tusidə şəhərində. Görkəmli Azərbaycan alimi və müfəkkiri Nəsrəddin Tusi 1201-ci ildə Tus şəhərində anadan olmuşdur. Və u uşaqlıqda çox yaxşı təhsil alıbdı. Tusi abdal fenomenal yaddaşla. Deməli, Tusinin fenomenal yaddaşı var idi. Bu ona oxuduğu, gördüyü və eşitdiyi hər şeyi yadda saxlamağa imkan verirdi deyir ki, buna oxuduğu, gördüyü və eşitdiyi hər şeyi yadda saxlamağa imkan verirdi. Любимым занятиями будущего учёного были составление теорем, изготовление разных приборов и инструментов. Ən çox da deyir ki, gələcək alimin sevimli məşğuliyyəti tiaremlər tərtib etmək, müxtəlif alətlər hazırlamaq, deməli, чтобы продолжить учёбы и пополнить свои знания, на середи уехал город Нишепор. Deməli, Belədi, Əsrədin təhsilini davam etdirmək və biliyini genişlətmək üçün işə bu şəhərinə yola düşür. Bojjon принял приглашение правителя Кухистанского государства и поехал в Кухистан. Deməli, sonralar Kuqistan dövləti hökmədərinin dəvətini qəbul edib Kuqistana gedir. Zdes Nasruddin stal odnim iz pervykh sovetnikov pravitelya. Burada Nasrəddin deməli hökmədərinin ilk məsləhətçilərindən biri oldu. Aha. Так. В 1235 году Туси был арестован. Мен 235-ci ildə Tusy həbs edildi. 10 il sürətdə cəli 20 il. Deməli, Tusy, Nasrəddin Tusy 20 il, deməli, belə deyək də, 20 il həbsdə olubdu. Za eta vremya выдающийся учёный мыслитель написал очень много работ deyir ki, bu dövrdə görkəmli alim çoxlu əsərlər yazıb. Yəni iş, çox işləyib də orada. Все эти работы обогатили науку того времени. Yəni deyir ki, bütün bu onun işləri o dövrün elmini zənginləşdirmişdilər. Все эти в 1256 году Насреддин Туси был освобождён и назначен советником Хулагу-хана. Deməli 1256-cı İldən nəsirin düzi azad edildi və Xolayqox xanın məshaviri təyin edildi. Skoriya Onstal I-nin səvətnikam pravitela. Der ki, tezliklə o hökmdarın ilk məshaviri oldu. 1258-ci ildə alim ən böyük Maraqinsk astronomik observatoriyasını qurdu. Tezliklə o hökmdarın ilk deməli 1258-ci ilin əvvəlində alim şəhərdə ən böyük marağam deməli astronomik rəsədxanasını tikdirir. Aha. Et observatoriya saxlanılıb isda naših dney. Deməli bu rəsədxana bu günə qədər, deməli, gəlib çıxartmışdır. Nasreddin Tusip Podlinni geni 13-cü əsrin, yəni onun təvəccüsü təşkil edir yərcaşı səhifəsi istoriye mirovoy nauki. Nasreddin Tusip 13-cü əsrin əsl dahiisidir. Onun yaradıcılığı dünya elm tarixində ən parlaq səhifələri təşkil edir. Всю свою жизнь он посвятил познанию природы, общества и человека. O bütün həyatını təbiət, cəmiyyət və insanın tanımasına həsr etmişdir. Знаменитый учёный оставил потомкам более 150 научных трудов. Deməli, görkəmli alim öz nəslinə 150-dən çox elmi əsər qoyubdu. Və uşaqlar indi nə ilə mələyik biz? 1-ci sual, yəni oxuduq bildik ki söhbət kimlədən gedir, nədən gedir və birinci sualda belədim. Tak. Определите основную мысль текста. Yəni ki, mətnin əsas, yəni fikri nəyidə müəyyənləşdirmək lazımdır? Основная мысль. Aha. Gəlin baxaq. Kimdən söhbət gedirdi burada? Dostoyevskidən. Düzdürmü? Nasreddin Husey, yəni ən ə, belə deyək də ə, böyük Azərbaycan müttəfəkkiri və alimidir də. Ona görə də biz B variantını burdan seçirik. Nasreddin Husey - великий азербайджанский мыслитель и учёный. İkinci, hansı ifadə, yəni də cümlə mətnin məzmununa uyğun gəlmir? Gəlmir. Ha, niyə uyğun gəlmir uşaqlar? Yəni gəlin baxaq. 1201-ci ildə böyük alim Nasreddin Tusy doğuldu. Tusy Nasreddin Tusy 150-dən çox elmi əsər yazdı. Tusy Nasreddin Tusy 20 ildən az müddət qəfslə qaldı. Burada deyir ki, az deyəndə deyir ki, Tusy 20 ildən azda, belə deyək də oturubdu. Az müddət oturub, amma halbuki burada yazılıb ki, Clıx 20, 20 il, 20 il oturubdu. Ona görə də bu burada, deməli, taq, D variantı burada düzgün uyğun deyil mətnimizə görə. 3-cü dopolni predlozheniye, informatsiya iz teksta. Nasriddin Tusi poyekhal v Kokhistan, potomu chta. Burada da yazılıb uşaqlar, 3-cü sualda deyir ki, bu cümləni tamamlamalıyıq. Cümlədə də yazılıb ki, Nastradin Tusik Quxustana getdi çünki və biz də yazmalıyıq. Nəyə görə getdi ora? Çünki gəlin baxaq, çünki nədir? Quxustandan onu çağıran oldu. Düzdürmü? Tak. Ə bilə deyək də, gəlin burada baxaq. Tapaq burada Quxustana getdi. Aha. Позже он принял приглашение правителя кухистанского государства и поехал в Кухистан. Потому что принял приглашение правителя. Да? Так, Е варианты бурда, тюзулар. Четвертое. Используя информацию из текста, укажите верный ответ на вопрос. Для чего на Средин Туси уехал в город Нишепур? Бурдада суал верлепте, дейр Nasreddin üste Nişapur şəhərinə nə görə getdi? Biz də baxırıq. Nişapurə nəyə görə getdi? Gəlin baxaq. Tak. Nasreddin чтобы продолжить учёбы и пополнить свои знания, Насредин уехал в город Нишапур. Düzdürmü? Nəyə görə deyiriksə, Nişapurə nəyə görə getdi? Və burada düzgün cavab bu olar. Deməli, чтобы продолжить учёбы и пополнить знания. Də variantdır. Так. Aha. Örəməyə, yəni də genişlətməyə üçün biliklərini ona görə getdim. Tak. Mhm. Ondan sonra пятый. Дополните предложение, информация из текста, используя другие слова и структуру. Deməli, uşaqlar, burada bizdən nə istəyirlər? Birkinə Niye məlik? Yəni bu cümləni tamamlamalıyıq, müxtəlif sözlərlə quruluşdan istifadə edərək mətni deməli tamamla. Elm Nəsrəddin Tusinin əsərləri ilə zənginləşdi, zənginləşdi deyəndə nauka obogatila trudy Nasriddina Tusi. Mhm. Nauku obogatili trudy Nasriddina Tusi. Tak, kotorye hanski Nə zəngilləşdirdi? Niyə hansı əsərləri, elm əsərləri, hansı ki, ötdürmədə yazmışdı? Которые? Tak. Biz yazırıq, которые, которые он написал в тюрьме. Он написал в тюрьме. В тюрьме, bax bu şəkildə yazırsınız. Yəni hansı ki çox kömək oldu da Все эти работы обогатили науку того времени. Науку обогатили труды на Средина Туси, которую он написал в тюрьме. Алтуда. Используя другие слова из структуру друг предложения, напишите ответ на вопрос. Бурдасуал Почему Туси запоминал все, что прочитал и услышал? Теркина ə 2C deməli oxudu və eşitdi hər şeyi yadında saxlıyırdı. Çünki niyə? Çünki onun çox gözəl yaddaşı var idi də, fenomenal yaddaş. Biz də yaza bilərik ki, no, потому что у него была феноменальная память. Amma bizdən istəyir ki, yəni başqa cürdə yaza bilərsiniz. Yəni yazaq ki, çünki onun ə, çox yaxşı yaddaşı var idi deyə. Because he had a very good memory. Belə bu şəkildə də yeyəm. Deməli, 6-cı sualın cavabını mən elə burada yazım. Tak. Deməli, почему ты всё запоминал всё, что прочитал и услышал? Tak bu şəkildə qoyum ki, siz görsün. Tak, потому что Потому что у него была, была очень хорошая, хорошая память, память. Так. Ага. Инде, Вы пишите из текста слово, которое означает место, где содержат лишенных свободы людей. Шахлар. Демяли бурда. 7-ci tapşırıqda bizdən istəyirlər ki, "der azadlıqdan məhrum edilmiş insanlı saxladığı yer haradır?" Türmə deyirik, düzdürmü? Əlbəttə ki, də rus dilində də "тюрьма", tür "тюрма", tür türmə deyirik də. Lori dilində də belə deyirlər, Azərbaycan dilində zindan da səhv eləmirəm, xəpsxanadır deyirlər də belə bu şəkildə. Yəni rus dilində "тюрьма". Və 8-dən Напишите синоним слова настоящий. Настоящий. Gəlin, ə, deməli, "настоящий" sinonimi hansıdır? Uşaqlar gəlin, yazaq. Uşaqlar, "настоящий" əsl, həqiqi, real deməkdir və onun yaxın mənalı sözü "подлинный". "Подлинный". Bax, bu şəkildə deməli, bu mətni şlədi uşaqlara sağ olun görüşərik